Fevralın 8-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Günün birinci yarısında bəzi yerlərdə duman olacaq. Çiskinli yağış yağacaq. Dağlıq ərazilərdə isə qar yağacaq ehtimal olunur. Fevralın 8-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Günün birinci yarısında bəzi yerlərdə duman olacağı, çiskinli yağış yağacağı ehtimalı var. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu 7-10 dərəcə isti olacaq. Fevralın 9-u və 10-unda paytaxtda havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi arabi güclənəcək. Havanın temperaturu günorta saatlarında 11-14 dərəcə isti olacağı proqnozlaşdırılır. Bölgələrimizdə də 8-i gecə və səhər saatlarında bəzi yerlərdə yağıntılı olsa da 8-i gündüz və 9-u 10-unda əsasən yağmursuz hava şəraiti gözlənilir. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu 13-18, dağlıq ərazilərdə isə 7-12 dərəcə isti olacaq.